Hər vaxtınız xeyir olsun əziz Zəka Tekstil izləyiciləri. Gəlin ekranlara biraz da yaxın əyləşək. Mağazamızda çox möhtəşəm dəsmal çeşidləri və dəsmal modelləri haqqında məlumat verib, onların su çəkmə qabiliyyətini sizlər üçün göstərərək bir qism qiymətlər haqqında danışacağıq. Bugünkü mövzumuz sırf dəsmallar haqqındadır. Qeyd edim ki, internet üzərindən gəldiyinizi hökmən vurğulayın ki, bu endirimli qiymətlər yalnız sizlər üçündür. Sizlər üçün qeyd olunur. Bir çox məhsulların da qiymətini vurğulamamaqda səbəbimiz məhz qiymətlərin sizin üçün olan qiymətlərinin olduğudur. Yəni bu o deməkdir ki, biz məhsulu qıraq müştərilərə tam fərqli qiymətə, daimi mağaza müştərilərinə fərqli qiymətlə satışa çıxardırıq. Dəsmalımızın qiyməti 6 manatdır. Məhsulumuz 3 fərqli rəng çeşidi ilə mağazamızda mövcudluğunu qoruyub saxlayan bir məhsuldur. Gördüyümüz 5 rəngi, ağ rəngi, ölçüsü təmiz, 50-nin 100-ə olmaq şərti ilə, qalınlıq çox ideal, məhsulun seri rəngi, hər birisinin su hopdurma potensialını sizlər üçün buradan yaxından göstərirəm. Abil bəy, məhsulumuzun su hopdurma qabiliyyətini sizlər üçün göstəririk. O qədər gözəl, o qədər super keyfiyyətə malikdir ki, məhsulun su çəkməsi, su hopdurması həqiqətən insanın belə könlünü oxşayacaq dərəcədə keyfiyyətə malikdir. Baxın, görürsünüz, ani bir moment su yoxdur məhsulun. Digər üzünə baxırıqsa, suyu digər üzünə keçirdir. Yəni bu məhsulun təmiz zənginliyindən, 100% keyfiyyətindən məlumat verən məhsuldur. Məhsulumuzun qiyməti bir daha deyirəm, normal satışı 10 manat olan məhsuldur. Yalnız səhifə üzərindən mağazamıza yaxınlaşıb biz sizin daimi izləyiciniz və daimi müştərinizik deyən insanlara 6 manatla təklif olunacaqdır. Gördüyümüz bu məhsulumuz idi. Digər modellərdən siz cehizlik üçün istəsəz belə işləməli gözəl məhsullarımız ünvanımızda mövcuddur. Hər birisinin gözəl-gözəl rəng tonları mövcuddur. Baxın, gördüyümüz qızılı rozvu rəngi burada mövcuddur məhsulumuzun. Ağ rəngi mövcuddur və məhsulumuzun korичневый rəngi də öz mövcudluğu ilə mağazamızda rəng çeşidini tamamlayır. Məhsulumuzun eynən özlərinə aid möhtəşəm ölçüdə bədən dəsmalları da var və qeyd edim ki, əl üz dəsmallarının ölçüsünü göstərim. Qiymət 12 manatdır. Yalnız internet üzərindən gələn müştərilərimiz üçün 8 manatla təklif edirəm. Qısa bir müddətli kampaniya 50-nin 90-a gözəl rəng çeşidləri ilə mağazamızda mövcud. Su çəkmə qabiliyyəti də ki, maşallah deyərdim. Görürsünüz necə soğutdurma potensialına malikdir. Yəni sıradan bir dəsmal deyil, əziz müştərilər, əziz insanlar. Sırf təmiz keyfiyyətli məhsullarla sizlərin qarşısındayıq. Məhsulumuzun eynən özünə dair də maşallah deyərdim. Böyük ölçüdə bədən dəsmalı da var. Bədən dəsmalı videonun ikinci yarısından sonra başlayacaq. Sadəcə burada mən sizin üçün kombin etmək istədim ki, yəni mövcudluğumuz var. Belə gördüyümüz paxlava modellərimiz var. Abil bəy yaxından göstərən məhsulumuzu. Baxın, paxlava modellərimizin də rəng seçimləri, rəng tonları maşallah mağazamızda biri-birindən gözəl rəngləri ilə mövcuddur. 4 rəngindən ibarət olan məhsuldur ki, mağazamızda geniş şəkildə yer alıbdır. Gördüyümüz kimi belə çox möhtəşəm cizgili modelimiz var. Bu məhsulumuzun da qalınlığı və ölçüsü öz sözünü demiş məhsullardan biri kimi mağazamızda yer alıbdır. Rəng tonlardakı maşallah, maşallah deməyə dəyəcək dərəcədə keyfiyyətlidir. Zəngin keyfiyyətə malik olan baxın belə bir dəsmalı göstərmək istəyərdim sizə. Ürəkli modelimizdir. Yəni bu forma dəsmalların çox çeşidləri bazar üzərində satış mağazalarında geniş yer alıbdır. Amma fərqli-fərqlidir. Desəz ki, fərqlilik nədir? Dəsmaldır. Mən də bunu demək istəyirəm sizə ki, yaradıcısı Allahdır. Beşi də barmaqdır. Amma hər birisi bir boyda deyil və hər birisinin öz funksiyası mövcuddur. Hərəsi bir roldadır. Yəni qeyd etmək istəyərdim ki, bizim də bu dəsmalımız orijinal versiya olaraq sizlərə təqdim edirəm. Bir də onun Maysindor olanı var belə burada bizim mağazamızda. Eyni ürəkli dəsmalın bir burada perlası, bir də Maysindoru mövcuddur. Yəni bu keyfiyyətli dəsmallardır. Sıradan mikrofiber ya digər sintetik qarışıq, sintetik dolğulu dəsmallar deyil. Eynən ürək dəsmalımızın bizim mağazamızda belə böyük ölçüsü də var. Bədən dəsmalı ilə bir yerdə. Ölçü də ki 1,95 santinin 1 metr 60 santiyə olmaq şərti iləndir. Eynən cehizlik üçün Maysindor brendindən çox gözəl bir məhsulumuz var. Qutuda gətirilib çıxarılıb bura mağazamıza. Məhsulumuz görürsünüz bax ürəkli modeldir. Çox super məhsuldur və məhsulumuzun üstün avantajı odur ki, baxın üzərində işləmə. Üzüklər, ürəyin içərisində üzüklər, üzüklərin bax belə nişan üzüklərinin qaşları da mövcuddur. Məhsulumuz da 3 parçadan ibarətdir. Belə kiçik dəsmalı mövcuddur. Əl-üz dəsmalı 50-nin 90-a mövcuddur. Bədən dəsmalı isə 85-in 150-yə mövcud olduğu formada mağazamızda dolğun keyfiyyət aralarında yer alıbdır. Və eyni halda ay Abil bəy, burada biz məhsulumuzun digər rənglərini də göstərək müştərilərimiz üçün. Gördüyümüz belə cappuccino rəngimiz var. Maysındor brendindən cappuccino rəng çox möhtəşəm bir məhsuldur bu da. Məhsulumuzun korичневый rəngini sizlər üçün göstərmək istəyərdim. Baxın, belə şirin korичневый, daha şokoladlı korичневыйdir ki, mağazamızda geniş şəkildə yer alıbdır. Salafanı da götürüb sizə yaxından göstərmək istəyirəm ki, baxın, ən zəngin, ən premium məhsulları düşünərək almaq istəyirsinizsə, elə birbaşa Zəka Tekstil mağazalar şəbəkəsinə yaxınlaşırsınız. Bu da məhsulumuzun seri rəngidir. Seri rəngimiz də öz dolğun keyfiyyəti, möhtəşəm görkəmi ilə mağazamızda geniş şəkildə yer alıbdır. Və mağazamıza yepyeni gətirilmiş belə bir qalın dəsmallar haqqında sizlər üçün danışmaq istəyirəm. Baxın, göründüyü kimi çox möhtəşəm keyfiyyətə malik olan bir məhsuldur. Ətək nahiyəsinin işləməsi, rənglərin bir-birinin tamamlaması, gözəl rəng çeşidlərinin mağazamızda olması bu məhsul üzərində çox geniş yer alıbdır. Eyni halda məhsulumuzun bədən dəsmalları da burada ünvanımızda mövcuddur. Baxın, gördüyümüz kimi hər birisinin rəngləri mövcuddur. Ölçülər də ki, maşallahın maşallahıdır. Deyəcəksiniz ki, bədən dəsmallarının qiymətləri haqqında bir söz demədin. Bədən dəsmalımız normalda 18 manat satılan məhsuldur. Təmiz Türk istehsalı Nurpak brendinə, Nurpak firmasına məxsus olan məhsuldur. Qiyməti internet üzərindən gələn müştərilərimiz, siz internet üzərindən gəldiyinizi desəz 13 manat olacaq sizlər üçün. Pulla brendinin bədən dəsmalları 27 manatdan sadəcə 22 manata endirimə düşmüş məhsuldur. Yaxınlaşıb bax, burada rəngləri var. 22 manatla Pulla brendlərini əldə edə bilərsiniz və Pulla brendlərinin belə 70% bambuq, 30% pambıq olan məhsul da var. Qiymət 33 manat normalda satışı olubdur. Artıq sizlər üçün 23 manata yaxınlaşıb 23 manata bu məhsulu da əldə edə bilərsiniz. Ünvanımızda belə dəsmal dəstlərimiz də var. Salafanda da ola bilər, açıqda da əldə edə bilərsiniz. Böyük ölçüdə bədən dəsmalı və 50-nin 90-a 2 ədəd əl-üz dəsmalı olmaq şərti ilə belə bir məhsulumuz da ünvanımızda mövcuddur. Məhsulun su hopdurması çox möhtəşəmdir. Təmiz Maysındor brendinin dəsmallarını burada Abir bəy ekranlarda yaxından sizlər üçün göstərir. Həm bəylərimiz üçün, həm xanımlarımız üçün möhtəşəm rəng dizgiləri var. Körpə uşaqların bədənlərində iz buraxmayacaq dərəcədə keyfiyyətli və yumşaq məhsullardır ki, və bunlar hamısı mövcuddur. Gördüyümüz bunlar bədən dəsmallardır hamısı. Bu modelləri də yaxınlaşıb ünvanımızdan əldə edə bilərsiniz. Dəsmal çeşidləri haqqında danışmaqla mövzunu yekunlaşdırmaq olmaz. Yəni birinin haqqında gərək bir dənə kitab çap eləyəsən, ona da mənim səs tellərim imkan verməz. Qısa formada mağazamıza yaxınlaşırsınız. Məhsulların hər birini görərək, sevərək, seçərək əldə edirsiniz. Bu məhsulların hər birisi ünvan Sədərək Ticarət Mərkəzi, Şiriniyyat Bazarı, sıra 17.